Kanal izleyicileri, bugün sizlerle yine de mix suallarından bir neçə sualın izahıyla devam edirik. Deməli, birinci sualımız sadə sualdır. Deyir, sahələrin nisbəti 64 bölü 49 olan iki oxşar figurun perimetrlərinin fərqini verib və bizə böyük figurun sahəsini istəyir. Tutalım ki, bu belə deyək də, bu S1-in S2-yə nisbəti 64-ün 49-a nisbətidir. Biz de bilirik ki, oxşar figurların sahələri nisbəti S1-in S2-yə nisbəti K kvadratıdır. İsə P1-in P2-yə nisbəti həmin K-ya bərabərdir. Və burada bizə deyir ki, perimetrləri fərqi 12-dir. P1-dən P2-ni çıxanda 12 edir. İndi baxın, əgər bu K kvadratıdırsa, deməli bundan kök alsam K-nı tapmış olacağım. Onda belə çıxır ki, K P1-in P2-yə nisbəti 8-in 7-yə nisbətdir kök alsaq. Deməli, P1-in yerinə 8x yaza bilərəm. P2-nin yerinə isə 7x yazaram. 8x-dan 7x-ı çıxanda 12, onda x 12-dir. X 12-dirsə bizdən böyüyü soruşur. Böyük də 8x idi. 8-i də 12-yə vursam, onda böyüyün perimetri nə qədər olacaq? 96. Bu da belə bir sadə sualımız. Keçək baxaq. İkinci sualda görək bizi nə gözləyir. Deməli, baxın, bu da çox istifadə olunan sual tipidir. Arkosinus, kosinus 9, bunun yerində arksinus da ola bilər. Deməli, arkosinus, kosinus 9 şəkildə ifadəni sadələşdirdikdə, biz təbii ki, deyirik ki, arkosinus, kosinus x, x-a bərabərdir. Lakin hansı şərt daxilində bərabərdir? Bizim bu x-ımız arkosinusun 0 pi aralığına düşərsə əgər. Baxın, buradakı x, belə deyək, 0-dan pi parçasına düşərdisə, biz bu qiyməti yazardıq. İndi gəlin, yoxlayaq, görək, bizdə neçədir? Kosinus 9-dur. 9-u vursam 57-yə. Bu, təxmini təbii ki, 57 dərəcə, bir radian təqribən 57 dərəcə olduğu üçün, haradasa 513 dərəcə edir təqribən. 513 dərəcə haradadır? Deməli, 513 dərəcə bir dəfə tam dövrdür. İkinci dəfə isə gəlir ikinci rübə düşür, ikinci rübdə yerləşir. İkinci rübdə də kosinus mənfidir. Amma kosinus, arkosinus, kosinus x yazılanda bir şey nəzərə alın ki, kosinusun özü cüt funksiyadır. Biz onun mənfi belə olsa işarəsini sonra da müsbətə çevriləcək. Yəni bunu demək istəyirəm. Biz 513 dərəcəni elə kiçiltməliyik ki, 0 pi parçasına düşsün. Təbii ki, bu 513 dərəcədən kosinusun dövrlərinin çıxmaqla bunu bacara bilərik. 513 dərəcədən, yəni 513 yazmayaq, elə kosinus 9 yazaq. 9 dərəcədən mən 360-ı çıxsa, 39 radiyandan 360-ı çıxsam, baxın, 513-dən təxminən burada yazıram. 513, 360-ı çıxaq. 360-ı çıxsaq nə qədər eləyir? 3, 5, 1, 153 dərəcə. Düşürmü 153 dərəcə 0-180 aralığına? Bəli, düşür. Deməli, mən 9-2π yazacağım. Və bir də burada bir şey fikir verilməlidir ki, bunları yazarkən, 9-2π yazdıq, düşür o aralığa. Bəs görək, kosinus 9 ifadəsi həqiqətən kosinus 9-2π ifadəsinə bərabərdir mi? Bərabərdir, çünki kosinus cüt funksiyada mənfi atmağa gərək yoxdur. Onda bərabərdirsə, deməli elə bu 9-2π cavabını alacaq. Keçək baxaq, digər bir suala. Deyir, rombun diagonallarının kəsişmə nöqtəsindən tərəflərinə qədər məsafələr 4√3-dür. Kiçik diagonalı 16 cm-dirsə, rombun perimetrini tapın. Baxın, gəlin bir romb çəkək və rombun üzərində bu dediklərini təsvir eləyək. Romb nədir? Rombun diagonalları haqqında nə deyə bilərik? Rombun diagonalları qarşılıqlı perpendikulyardır. Rombun diagonalları kəsişir-kəsişmə nöqtəsində yarıya bölünür. Baxın, burada deyir ki, rombun diagonallarının kəsişmə nöqtəsindən, baxın, bu nöqtədən tərəflərə qədər məsafə 4√3-dür. Məsafə nədir? Buradan bura hündürlük. Baxın, bu məsafə 4√3-dür. Bunu daha səliqə ilə yazın. 4√3. İndi baxın, rombun kiçik diagonal fərz edir. Bu olsun. Bu da 16-dır. Deməli, bu 8-8-ə bölünəcək. İndi siz bu düz bucaqlı 3 bucaqdan, baxın, bu hissəni, istəyirsiniz bunu başqa rəylə göstərim. Baxın, bu hissəni siz rahatlıqla tapa bilərsiniz. Təbii ki, bu 90-30-60-lıq 3 bucaqdır. Tərəflərə baxanda artıq bu bilinir. Amma Pifaqorla da hesablasaq, görərik ki, bu tərəf 4-dür. Axı, bu bərabər yanlı 3 bucaq deyil. Mən bu tərəfə də eyni 4 rəqəmi yazım. Bəs buradan buranın ölçüsü nə qədərdir? Onu necə taparıq? Bax, belə deyim də, rombun diagonalları kəsişir və kəsişmə nöqtəsində yarıya bölünməkdən əlavə, rombun diagonalları qarşılıqlı perpendikulyardır.
Perpendikulyardırsa, düz bucaq təpəsindən çəkilən perpendikulyar 4 kökdə 3-dürsə, 4 kökdə 3. Və siz də buranı tapmışıq neçə? Deməli, bir şey deyədim. Buranı tapmışıq 4-dür. Baxın, bura xəttin ölçüsü. Gəlin, onu biraz daha böyük göstərim. Üzərində rahat işləmək üçün. Baxın, bu rombun diagonalları olsun. Rombun diagonallarının buradan bura qədər 4 kökdə 3-dür. Və buranı da 4 tapmışıq. İndi bizə bura lazımdır. Burada A yazıram. Baxın, düz bucaq təpəsindən çəkilmiş hündürlüyün kvadratı, düz bucaqlı 3 bucaqdan biz bilirik ki, düz bucaq təpəsindən çəkilmiş hündürlüyün kvadratı bu proyeksiyaların hasilinə bərabərdir. Yəni, 4 kök altı 3-ün kvadratı eləyəcək 48 bərabərdir 4 aya. A'da nə qədər çıxacaq? 12. Artıq mən tərəf üçün lazım olan hər şeyi tapdım. 12 bura, 4 də bura. Deməli, bu rombun tərəfi 16-dır. Bəs rombun tərəfi 16-dırsa, onun perimetri necə taparıq? Perimetr də bərabərdir 16 vur 4-də. Deməli, perimetr 64. Bu da çətin deyil məncə. Sadə bir sualdır. Geçer baxaq belə bir suala. Bir verilən tənliyin 3 kökü olması üçün M nə olmalıdır? Gəlin bu tənliyi biraz araşdıraq. Görək bu tənliyi. Deməli, əslində bu 8-ci sinif bölməsində istifadə olunan bir tənlikdir. Kvadrat tənliyi gətirilən tənliklər var. Burada X-in yerinə mən yazıram modulda X-in kvadratı. Çıx 7 modulda X üstə gəlinsin M-5 bərabər 0. İndi burada mən modulda x-a bir t desəm, alaram belə bir tənlik. 3t kvadratı minus 7t plus m minus 5. Baxın, məndən tələb eləyir ki, bu tənliyin neçə kökü olsun? 3 kökü. Baxın, buradan əgər siz bu verilən tənliyin kvadrat tənlikdə t1, t2-yə 2 dənə müsbət kök tapsanız, tutaq ki, 2 müsbət kök tapdınız. Aparıb bunu modulda yerinə yazsanız, 4 dənə kök alacaqsınız. Əgər 2 müsbət kök çıxarsa. Amma bu mənim şərtimə ziddir. Mən 3 dənə kök istəyirəm, 4 kök yox. Yaxşı, tutaq ki, kökünün biri müsbət tapdınız, biri mənfi tapdıq. Onda mənfi modulda x mənfiyə bərabər ola bilməyəcək. Bu kökü saymayacaqsınız. T1 əgər müsbətdirsə, tənliyin 2 kökü çıxacaq bu səfər. Amma yenə də bu bizim şərti ödəmir. Biz 3 kök istəyirik. 3 kök necə alına bilər? T1-i müsbət götürərsiniz. Kökünün birində 0-a bərabər götürərsiniz. Əgər kökünün biri müsbət olsa, biri isə 0 olsa, onda T, məsələn, modulda tutaq ki, x bərabər 3 tənliyinin 2 kökü var. Tutaq ki, bu 3, plus minus 3-dür. Modulda x bərabər 0 tənliyinin də bir kökü olur. Beləliklə, 3 kök yaranmış olur, yəni bu formada. O zaman, qısa deyim mən indi, daha uzatmaq istəmirəm. Əgər sizə bu formada tənlik düşübsə və sizdən soruşursa ki, tənliyin 3 kökü var, qısaca nə edəcəksiniz? C əmsalın 0 götürəcəksiniz tənlikdə. Əgər C əmsalı 0 olarsa, verilən kvadrat tənliyin həqiqətən yoxlayaq. Baxın, bura M-5-i 0-a çevirən qiymət hansıdır? 5-dir də. Əgər siz ora 5 yazsanız, bu 0 olacaq. Bax, bu verilən hədd, belə işarə eləyək bunu. Baxın, bu hissə 0 olsa, nə qalacaq yerdə? 3t kvadratı çıx 7t bərabər 0. Həmin tənliyin bir kökü 0 çıxacaq, bir kökü müsbət 3-də 7. Və onu da aparıb yerinə yazsanız, görəcəksiniz ki, cavabı 3 kök çıxır. Beləliklə, əgər bu cür tənliklərdə 3 kök soruşursa, biz burada nə götürməliyik? M-5-i, yəni C-ni 0-a bərabər götürməliyik. Keçək. Bir polinom sual var, yəni çox əvvəl sualı. Keçək, baxaq görə burada nə deyir? Baxaq belə bir suala. Deməli, limitə aid bir sualdır. Təbii ki, gördüyünüz kimi, sol limitin hesablanmasıdır. Baxın, sol limit nədir? Biri var, x limit 2-yə yaxınlaşsın. Biri var, 2-yə soldan yaxınlaşsın. Baxın, 2 buradadır. 2-dən soldan yaxınlaşmaq o deməkdir ki, 2-dən daha kiçik qiymətlərlə x yaxınlaşır. Artıq, baxın, burada sol limiti necə hesablayacağım? Yazıram limit x 2-yə soldan yaxınlaşdıqda. Burada modul var və modulun təbii ki, biz bilirik ki, bu kəsilmə nöqtəsidir, 2 nöqtəsində, qırılma nöqtəsidir. Burada limiti olmayacaq və biz o kəsilənliyi necə aradan qaldıraq? Bunun üçün nə etməliyik? 2 də soldan yaxınlaşarsa, x-2-nin modulunun cavabı nə olacaq? Birinci gəlin onu tapaq. 2-yə soldan yaxınlaşarsa, əgər bu funksiya, deməli, 2-dən kiçik qiymətlərlə, fərz edək, 1 tam məsələn, onda 9 olsun, tutaq ki, bundan kiçik qiymətlərlə yanaşsaq, bu modulun işarəsi mənfi olacaq gördüyünüz kimi.
Modul mənfidirsə oradan nə çıxacaq? Modul mənfidirsə oradan çıxacaq 2 çıx x. X üstü 4 çıx 16. Və gördüyünüz kimi yenə də burada kəsilənlik var. Bəs o kəsilənliyi necə aradan qaldırım? Yuxarını açıq müxtəsirə görə. Yuxarını müxtəsirə görə açsam x kvadratı çıx 4, x kvadratı üstə gəl 4 yazaram. Burada da mənfi 2 minus x, x minus 2 yazaram. Baxın, yuxarıda x kvadratı çıx 4 var. X kvadratı çıx 4 ilə x minus 2-nin birini ixtisar aparsaq, nə qalır geridə? Limit x yaxınlaşdıqca 2-yə soldan. Deməli, yuxarıda x plus 2 qaldı. Qalacaq mənfi x üstə gəl 2, bir də x kvadratı üstə gəl 4. Artıq kəsirdən qurtardıq. Kəsiləni yaradan qalxdı. İndi 2 qiymətini yazaq yerinə və hesablayaq. 2 qiymətin yazsaq x-ların yerinə mənfi 4 vur 4 üstə 4 8. Bunu da cavab eləyəcək nə qədər? Mənfi 32. Baxaq bir başqa suala. Baxın bir başqa sualımız belə bir çox hədli sualdır. P1 deyir 4-dürsə, P mənfi 1 10-dürsə, PX çox hədlisini buna böldükdə. Baxın bir PX çox hədlisidir. PX çox hədlisini siz bölürsünüz x kvadratı üstə gəl 1-ə. Natamam qismətdə alıbsınız x plus 3. Tutaq ki, qalıq da bir kx plus b-dir. Fərz eləyək. Kx plus b-dir. İndi biz bilirik ki, buradan siz px çox hədlisini necə taparsınız? Natamam qisməti vurmalısınız bölənə, yəni x kvadratı plus 1-i vurmalısınız x plus 3-ə və üzərinə gəlməlisiniz kx plus b-ni. Bu, qalıqlı bölmə düsturundan istifadə edib yazdığımız ifadədir. İndi mənə yuxarıda şərt verib, deyir p1 4-dür. Yəni demək istəyir ki, çox hədlidə x-in yerinə 1 yazanda cavab 4 çıxır. 1 yazsam x-ların yerinə nə olacaq? Bu olacaq 2. Birinci ifadəniz, baxın bu ifadədən söhbət gedir. Baxın, bu ifadəni, rənglədiyim ifadədə x-ların yerinə 1 yazsaq. 2, burada 4. 2, 4-ün 8. Üstə gəl. X-ın yerinə 2 yazsa, 1 yazsaq. K plus B və bu bərabərdir 4-də. Onda alınır K plus B bərabər mənfi 4. Buradan bunu aldım. Gəlin, indi x-ın yerinə mənfi 1 yazaq. Çünki burada deyir mənfi 1 qiymətidir. Mənfi 1 yazsam nə olacaq? 1, 2, ikincidə də olacaq 2, 4. Üstə gəl, mənfi 1 yazsam, artıq mənfi 1 yazsam, bura minus k plus b. Bu da bərabərdir 10-a. Deməli, mənfi k üstə gəl b, ondan 4 çıxıram 6. Sistemə salaq, k-lar islah getdi, 2b bərabərdir 2-yə, b də bərabərdir 1-ə. Əgər b-yə 1 yazsam, b-yə 1 yazsam, o zaman k-da mənfi 5 olar. Deməli, biz artıq qalığımızı tapdıq. Qalığımız mənfi 5. Kx plus b olduğuna görə qalıq. Baxın, siz axtarırdınız qalığı. Qalığı da mən nəyindən işarə eləmişəm? Kx plus b ilə. Kx plus b o zaman nəyə bərabərdir? Mənfi 5 x topla 1-ə bərabər olacaq. Bu da bu sualın cavabı.